Diktatorlar haqqında yayılan miflər əsasən onların dahi strateq, yenilməz, xəyanəti bağışlamayan, sərt biri olması kimi abstraksiyalardan ibarət olur. Bu miflərin heç birində onların gücə, zorakılığa qarşı rəftarları danışılmır. Sanki arxalandıqları hərbi güc yox, daxili liderlik enerjisidir. Tarixin ironiyası isə ondan ibarətdir ki, bir çox diktatorlar elə öz yetişdirdikləri güc və zorakılıqla sınanırlar. İllərlə Putinin müxtəlif ölkələrdəki dahi strategiyası barədə mifləri bəsləyən Wagner və onun qorxu filmlərindən çıxmış psixopat obrazını təlqin edən lideri Prigojin Moskvanın 200 kilometrliyinə çatanda da Putin üçün vəziyyət tam belə idi. Putin keçmiş müttəfiqini xəyanətdə ittiham etdi. Bu hərəkəti ilə ölkəni kürəyindən vurduğunu dedi. Bu dəfə yaxın planda qısa müddətdə Rusiyanın simvolu halına gələn paramilitar qruplaşmanın həzin sonundan danışacaq. Əslində Prigojin aylardır bir şeylərin anonsunu verirdi. Gah öldürülmüş Wagnerçi cəsədləri arasında Rusiya Müdafiə Naziri Şoygunu təhqir edirdi, gah da silah sursat verilməsə mövqeyləri tərk edəcəyini deyirdi. 8-9 aylıq mübarizə ilə böyük strateji əhəmiyyəti olmayan Baxmutu ələ keçirə bilməyən Prigojin Kremldə nüfuzunu artırmaq sevdasından əl çəkməli oldu. Nəhayət, 23-24 iyunda 24 saatlıq çevriliş adlandırılan və hələ də səbəbi, nəticəsi müəmmalı qalan bu hadisə baş verdi. Prigojin iddia etdi ki, Rusiya Müdafiə Nazirliyi bölmələri Wagner mövqələrini bombalayıb və buna cavab olaraq o, ədalət yürüşünə çıxır. Prigojin həmçinin Rusiyanın Ukraynada işğalının Rus elitasının maraqları üçün başlandığını bildirdi. Səhər saatlarında Rostov-on-Don şəhərinin Wagner nəzarətində olması barədə xəbərlər yayıldı. Günorta saatlarında Wagner və Müdafiə Nazirliyi birləşmələri arasında Voronejdə toqquşmaların olduğu deyildi. Putinin Wagner'in ayaq səslərini eşitməsinə isə Lukashenko mani oldu. O, Prigojin ilə Putinin razılığı əsasında danışdı və razılaşdı. Prigojin Belarusa sürgün edilir, üsyanda iştirak eləməyən Wagnerçilər isə Müdafiə Nazirliyi ordu sıralarına qatılır. Hadisədən bir neçə gün keçsə də, Prigojinin Minskə gedişindən başqa haqqında elə də çox məlumat yoxdur. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov isə hazırda bu üsyanda xarici qüvvələrin əlinin olub-olmamasının araşdırıldığını bildirdi. Rusiya mediası isə iddia edir ki, zəmanət verilsə belə Prigojin haqqında istintaq davam edir. Wagner özəl hərbi qruplaşması hazırda dünyanın ona yaxın ölkəsində hərbi əməliyyatlarda iştirak edir. Prigojin Ukrayna müharibəsində iştirakiya qədər Wagnerlə əlaqələrini inkar edir, bunu araşdıran jurnalistləri məhkəməyə verirdi. Amma Baxmut döyüşləri qrupun təkcə Prigojinla yox, elə Rusiya ordusu ilə də koordinasiyalı hərəkətini tam ortaya qoydu. Qrup hansısa ideoloji əsas daşımasa da, onun bəzi elementləri neonazilər və ifrat sağçılarla bağlantılı görünür. Qrupu Çeçen müharibələri veteranı Dmitri Valeriyeviç Utkinin yaratdığı düşünülür. The Economist dərgisi iddia edir ki, Utkin özü bir neçə nazi tatusuna sahibdir. Qrupun adının da Hitlerin sevimli bəstəkarı Richard Wagner'dan gəldiyi düşünülür. Wagner'in ləqəbi də musiqiçilərdir. Onların ilk ifaları 2014-2015-ci illərdə səslənməyə başladı. Wagnerçilərin Rusiyanın işğalı sırasında Donetsk və Luganskda separatçılara dəstək verməsi xəbərləri ilə. Sonradan musiqiçilərin səsi Suriya, Liviya, Mərkəzi Afrika Respublikası, Mali və digər ölkələrdən də gəlməyə başladı. Rusiya harda varsa, Wagner də oradaydı. Onlar Suriyada hökumət tərəfdarları üçün döyüşürdülər, Liviyada isə General Xəlifə Həftar üçün. Qrupun adı indiyə qədər onlarla müharibə cinayətinə bulaşıb. Təcavüz, soyğunçuluq, işgəncələr, adam oğurluğu və s. Wagner'in Rusiyaya bağlılığı Ukrayna müharibəsində dəqiqləşdi. Amma bu müharibə həm də Rusiya Müdafiə Nazirliyi və Wagner arasında dərin gərginlik yaratdı. Onun pik nöqtəsi isə hərbi çevriliş cəhdinə bənzər hadisə oldu. Огромное количество территорий потеряно. Солдат убитых. 2022-ci ilin son günündə Putin Ukrayna döyüşlərində fərqlənən hərbiçiləri mükafatlandırdı. Medal verilən əskərlərdən birinin geyimi Wagner'in formasına bənzəyirdi. Onun şəxsiyyəti müəyyən edildi. 2019-da Moskvada bir kafeyə soyğun cəhdi etdiyi üçün 7 illik həbs cəzası alan Ayik Qasparyan. Amma keçən dekabrda
Telegram kanallarında onun Ukraynada döyüşdüyünü göstərən video paylaşılmışdı. İddiaya görə, Ayıq Ukraynada döyüşən 40 min Rusiyalı məhkumdan sadəcə biridir. Bu, Yevgeni Prigojinin həbsxanaları gəzib, məhkumları cəzalarının geri qalan müddəti müqabilində Wagner'ə qoşulmağa, Ukrayna müharibəsində iştirakə vadar etdiyi barədə iddiaları da təsdiqləyir. Bundan əlavə, Wagner'in 10 min muzlu döyüşçüsünün də olduğu bildirilir. Wagner muzlularına ayda təxminən 1500 dollar ödəyir. Cəbhədə olanlar üçün isə bu məbləğ 2000 dollara çatır. Cinayətkarların qəhrəmanlaşdırılması da Rusiyada dövlət siyasətinin bir parçası halına gəlib. Keçən avqust ayında Rusiya Dövlət Televiziyası bir dırnaqarası qəhrəman haqqında reportajında deyirdi ki, o cəbhəyə getmək üçün yalvarıb. Sonda özü ilə birlikdə 3 Ukraynalını öldürüb. Söhbət Konstantin Tulinovdan gedir. O, avtomobil oğurluğu, narkotik və soyğun ittihamları ilə həbs cəzası almışdı. 2019-cu ildə isə onun başqa bir məhkuma təcavüz eləməsi barədə videolar yayılmışdı. Rusiya qanunları məhkumların cəzaları müqabilində müharibəyə cəlb olunmalarını qanunsuz sayır. İndi dırnaqarası qəhrəmanların aqibəti hamda suallar yaradır. Vədə görə, üsyanda iştirak eləməyənlər Rusiya ordusuna inteqrasiya ediləcəklər. BBC isə yazır ki, bu günlərdə Wagner hələ də əsgər toplamağa davam edir. Görünən odur ki, Putinin bu hərbi çevriliş cəhdi ilə imici xeyli zədələnsə də, o, ən azından orduda hər gün bir problem haqqında danışaraq Rusiyanın hərbi gücünü məsxərəyə çevirən bir gücdən xilas oldu. Elə bir güc ki, onu özü yaratmışdı və bir müddət sonra özü də idarə eləyə bilmirdi. Amma tərəfdarlarının dahi strateq adlandırdığı Putin, Rusiyanı Ukraynada elə bir palçığa salıb ki, indi nə irəli, nə də geri addım atmaq mümkündür. Rusiya isə hər gün bir sürprizlə oyanmağa artıq alışıb. Putinin növbəti sürprizə nə qədər hazır olduğunu isə zaman göstərəcək. Dəqiq olan odur ki, musiqiçilər parçalarını minor notlarla bitirmək məcburiyyətində qaldı.